Gədəbə rayonunda 87 yaşlı qadının əl ayağını bağlayaraq tövlədə saxlayan qohumu barəsində cinayət işi başlanılıb. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Gəncə Regional Qrupunun baş inspektoru, polis baş leytenantı Eşkin Qasımov Qafqazinfo-ya açıqlamasında bildirib ki, 1934-cü il təvəllüdü. Gədəbəyin İvanovka kəndində yaşayan Səkinə Həsənovanın tövlədə bağlanılaraq saxlanılması barədə sosial şəbəkələrdə görüntülər yayıldıqdan sonra Gədəbəy rayon polis şöbəsinin əməkdaşları həmin kəndə gələrək qadını kənd ərazisində gəzərkən aşkarlayıblar. Onun əqli və fiziki sağlamlığının yerində olmamasını müəyyən etdikdən sonra adiyyatı qurumlara məlumat verilib. Səkinə Həsənova Göygöl rayonunda yerləşən 3 saylı psixonevroloji mərkəzinə yerləşdirilib. Daha sonra qadının bağlanılması və zaman-zaman döyülməsi ilə bağlı rayon polis şöbəsi də cinayət işi başlanılaraq istintaq əməliyyat tədbirləri həyata keçirilib. Keçirilən tədbirlər nəticəsində Səkinə Həsənovanı tövləyə bağlamaqda şübhəli bilinən qohumu 1947-ci il təvəllüdlü Qəzənfər Hacıyev barəsində Cinayət Məcəlləsinin 145-ci maddəsi ilə cinayət işi başlanılaraq rayon prokurorluğuna göndərilib. Faktla bağlı Gədəbəy rayon prokurorluğunda araşdırmalar davam etdirilir.